Kanlığa bir bak hele. Ay seni ben. Ay seni ben kentin içinde boğup öldüreceğim. He, öldüreceğim. Ay beni kamandarı biyabır elemek. Ay ben seni atın kuyruğuna bağlayıp kentin içinde baş başı sürüktüreceğim. Sürüktüreceğim. Yok. Ay yok. Ay atın ne günahı var. Yazıktı. Yok. Yok yok. Ay ben onu... Ben onu kendin ortasında ağacdan astıracağım. Tamam. Gelip geden onun yüzüne tüpürsün. Tamam. Ay beni. Ay beni kamandarı biyabır elemek. O dedesini yoruna babasını okşamış köpeği oğlu. Tamam. Ha ne deyin sen? Ne istersen? Ha ne deyin? Yoldaş Sedir. Ha. Deyirəm bəlkə Moskva kimi bir siyaset işləmək. Ay. Ne ağıl öğrenirsin? Yok yok yok. Ha? Yok yok yo, estağfurullah. Ha? Deyirəm belki başka bir varyant fikirləşək. Başka varyant? Ya bunu ver istəyirsən. Yoldaşsın. Mən onu kəndin ortasında yox. Kəndin girəcəyində astıracaq. Qoy yoldan keçən o bir kətlərə gedənlər de onun yüzünə tüpürsün. Yoldaş Sədir. Hı? Siz nə danışırsınız? Hesab edin ki siz Zaura astırdınız. Eğer Zaura bir şey olsa, bütün kent sizden şüphelenecek. Gelin. Başka varyant fikirleşecek. Ne varyant ya? İş bilirsen ne inadın? Ne buradan bizi el içinde, cemaat içinde. Bir de şey ola. Baba, ben əsl Sovet gənci kimi hərəkət eləmişəm. Elmi ictimai tərəqqi dövründə, dövlətimizin bu inkişafı dövründə, məyər Sovet gəncini sevmək hüququ yoxdur? Ay baba, nə inkişaf? Ay nə danışırsan sən? Hər şey inkişaf eləyər, bu kütbaş kamandardan başqa. Qohum mənim də bilirəm də. Bu mədəniyyətsizin kütbeyinin biri. Bu zırıltıdan sonra dünya daha kızı sənə veriləcək. Eybi yox. Bir de şey olur. Qoy o ters olsun. Mən özüm onunla danışacağım. Sən nə danışırsan, Zavur? Belə işləb, bir kənd var, el var, gün var, adət, ənənə var. Ailə işində ağzaqqal düşər qabağa. Belə görmüşük, ha? Sən hara gedirsən? Yaxşı, baba, yaxşı. Ama mütləq danış. Danışacağım. Tersi biri de. Eynen dedesini sınır. Oğlan kıza deyir ki, ben seni sevirəm. Emin yolu sen alacağım. Çoraram dişli. Kız deyir. Deyir yok, ben razı döylem. Niyə? Deyir, dədəm icazə verməyəcək. Bu moment oğlan tutur qızın ağzından belə. Yox, ağzından tutmamış, ya dəqiq yadına da ağzından tutmamış. Tutur belə əlindən.
Başlayırlar çınırdakçı böyle öpüşmeye de. Ay yaxşı. Ondan sonra kızın kardeş elinde koşarlarla girir otağa deyir, emmin yoru kıracağım sizi. Ay Ferahim. Ay Ferahim. Ha. Ben ne köprüysem ha. Ha özüm bakmışam bir evde. Orada öyle şey var idi ha. Kalender ne gezin de televizyonda. İnan sen et inanma. Bak o. Ha bir dakika sakin deşir asla. Ha Ferahim. İndi bu kız cədəni sevirsə, cədə də kızı sevirsə, indi bunlar harada evlənmirlər? Sən dəlisən. Kamandar verər ona kızını. Ben niye verməsin? Kətdə ondan ağıllı oğlan var ha? Sabah deyirsən onda, ağıl deyirsən onda, özü də pis oğlan deyil. Düzdür, bir dəfə tutmuşam. Amma adamın Allahı var. Qanunları əzbərdən bilir. Ha nə olsun? Nə olsun da nə olsun? Birincisi, kamandarın zaurdan hoşu gəlmir. İkincisi, kamandarın zaurun babasından heç hoşu gəlmir. Üçüncüsü, kamandar kızını qonşu kətdə İsfəndiyar kişi var ha. Onun oğlu Xudayara verəcək. Hansı Xudayara? O kolxoz mu, kolxoz sədri nədir onu deyirsən? Onun oğlu ha, onun oğlu. Onun oğlu? Ha, o elə oğlan da öyle ha. Ayda bir 3-4 kərəm gəlir Şirasla. Saçın qırxıram, ay, aşağısı 25 martda basır cibimə. Yox şey, özüm ölüm. Ay, deyirəm. Nə oldu ha? Ayşir Aslan, bu Serdar da... Ayşir Aslan. Ay, bunu ne tez bıraktılar? Hey, Serdar Gaga, salam. Bura gel görüm ha. Hemşehrin de içinde kaka. Ne var ne yok ha. Böyle de kaka. Sağlığı var dua edilir yavaş yavaş. Yaşırık da şey. Yakşı da her şey. Kette ne var ne yok. Kette de her şey yakşı. Damat da kaka. Tam sensin darıkı. Ay şey. Damatı soruşmuram. Diğer amarı ne var ne yok. Ayrı şey de kaka böyle yakışık da dolanırık da böyle şeyleri. Ay derim Fatma ne terdi? Fatma halat da yavaş yavaş yaşır öz için dolanır. Ay halay demirəm ya. Şey. Derim Fatma nişanlım ne ağrır ne terdi? Ha o yakışıdır kaka yakışıdır. Şey de prosto temiz bir abırtılık. Ne ter bir abırtılığa? Nişanlanıp? Yok, onu bilmirəm qaqa. Şeydi, o şəhərdən çəkənlər gəlibdi, onu kameraya çəkiblər. Öpüşən yerdə zat da belə. Hamı görüb də kətdə biabırçılıq şey olub. Yeter ha. Fatma. Fatma! Çevirəcəm, Fatma! Qaqa, şey lazım deyil. Qaqa. Sen bunun öz başlanlığına bak. Bütün kent benimle kimi korkur? Beni deli kalender diyenler. Sen öyle öldüreceğim seni. Ay bala yavaş ol. Hayırdır komşular işte. Ne yavaş ay Erbat? Ne komşu? Bütün kent televizyona bakın be. Baksınlar da. Orada ne vardı ki? Kohum kimi birbirlerini söhbet edirdiler. Bak biz geçmişti. Hasan dayı baş çekmeye. Yine neyle ki o da oradaydı. He yakış. Ben senin neyle tutmuştum? He cevap ver. Bilirsen. Bilirim.
Bilirəm neyin edəcəm. Ya bu kənddə mən qalacağım, ya da küçüyü öldürəcəm. Eyb yox. Abala, ay bala. İndi mən neyin edəcəm? Ana, ay ana. Get deyiblə mən. Deyirəm də. Səndə bir qıraq qorxu hürkü yoxdur da. Mən neyin edəm? Necə neyin edəm? Dur. Dur, yemək hazırla görək. Dur. Bir dəlin var da sənin. Neyini midir mən? Bir də ölə, iki də iki. Of, Nərmin, of. Gideyim yanırım bahçana sen. Ayə. Ayısı. Ay, qadan oğlum. Deyirim, görəm bu işlərin axırı nədər olacaq. Heç tatlatma başa. Səlir qağa zarı öldürəcək. Nə deyirəz? Hayf o gecədə. Yaxşı olaydı. Amma düz eləməyib də, ha? Ay, qomravi. Gədə qızı sevir, qız da gədəni. Kimə nə dəxli var? Nə boş-boş danışırsan, ey. Bu heyvərə televizora düşəndə bilmirdi, axı belə olacaq. Hə, nə danışırsan, ağzından gələn danışırsan. Eyb yox. Sağ ol, mənim üçün. Sağ ol, əleykümə sağ ol. Yox. 100% 40-ın olacaq. Sədir qağa vuracaq onu. Görəsiz. Nə tərsən başına dur? Ha? Yoldaş Sədir gəlir. Əsəb əşir. Gəl. Salam yoldaş Sədir. Nədir? Zəhmət olmasa bura qalacaq. Bura? Bura qol. Bura da qolçu. Zəhmət olmasa bura. Çox sağ ol. Avala! O... Mən nəsiz? Ha. O mərkəzə gedən... Sənətlərə də mənim əvəzimə qol çəkərsən. Yolursa da mənim ixtiyarım yoxdur, ona siz qol çəkməlisiniz. Mənimsə vaxtım yox. Vaxtım yoxdur. Oldu, oğlum. Yaş. Torba dikildi. Ay Şiraslan! Şiraslan! Ay Şiraslan! Deyir, Sərdar səni axtarırdı. O nə? Ayaq zarafat eləməz. Amma əmin yoru səni tutsa, səni palçıq kimi ora-bura sürtəcək, başını asfalta sürtəcək. Ay, vallahi mənlik bir şey olmuyor. Əmənlən yerini soruşdular. Mən də adam satanam mı qadan alım? Dedim yazıqdana, yalandan dedim ki, bəlkə kanalda gizlənir. Mən nə bilim, o gedib doğrudan da kanalda gizlənəcək. Əlimdə dəymiyibik ona. Ağır mən. Sən hələ çayın pulunun ağırdı ver, sonra deyəcəm. Hədi, bəsdir də. Kesir can ayında qəssab da piyaxtar. Afatma. Ağız! Az gəl otur, bir hor dincə. Gədim. Gəbəl. Deyərəm, mamam nə ağarır, Fatma? Mamam? Heç nə, yazıq arvat nə ağarsın? Deyər bircə toyunu görsəydim. Ağız düz deyər, dana kimi gözləyirsən, gül kimi qızsan. Fatma xala, nə danışırsan? Və birdən keçmiş nişanlım bilsə, nə ağarıram, nəyəri öldürərik? Az ağzında deyirsən keçmiş nişanlım. Nə əzir, bax, Sərdar, bax, burada nə əzir, qazamatdadır Sərdar. Sərdar? Hə, dana o başı batmışı deyirəm. Fatma! Nə baxırsan? Azə sən mən bilirsən, nə var, aca? Azə sən nə uzaqda görmüsən,
kətdə pozğunluq eləyirsiniz, ha? Sərdar, ağzına gələn danışma, yekə oğlansan, Fatma Gül kimi qız uşağıdır. Ha, sən kəs səsi, o güldü, sən də bülbül, qoşalaşıb pozğunluq eləyirsin. Hey, ağzın danışığın bilə, pozğun belə sənin nənəndir, hürməşik köpək oğlu. Sən öləsən, vedrəni təpağa giydirərəm, baxmaram ki, qazamatdan gəlmirsən, mana da Fatma deyərlər. Ağza, gör sizin başı uzanı oynatacağım. Ha, mən kətdə pozğunluğa dözəm verəm, Dozan verəm, səhə vıracam. Vırma sabah, kişi də öləm mən, səhə vırmasam. Yürü, yürü, yürü. Fatma qala, öldürəcək məni, mən yazın ağarmışam. Az zırıldama deyən görək, bunu nə yaman tez bıraxıblar, az. Az, yaxşı, yaxşı, yerdik, yerdik işimizi görək, çox gedək öyümüzə. Bu nə məsələ duradır, bu nə yaman tez gəlir, Həsən dayı, nə var, nə yox? Sağ ol. Bir şey eləyim. Yox, yox, sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol. Baxırsın, sağ ol. Baxdım televizorda, təxrimi sən Həsən dayı. Sağ ola bana, sağ ol. O boyda nə məstəri, belə yaxşı şey eləyib səni. Hə, sağ ol, sağ ol. Şeydi, məndə bir tanış var dostum, onun babası da şey eləyib, vuruşub. Yaxşı eləyib. Onda belə yaxasında var, belə şey var, asıblar belə. Dəymə, qırarsan. O, Həsən dayı, o zar məsələsi nə məsələdir? Nə zar? Şeydə, güya sədir onu şillərlə vurub, belə. O da qalxıb çıb deyib ki, şeydir. O nədir onladı, hamını öldürəcəm, qıracam, şey eləyəcəm deyib. Nə sədir, hə? Sədir qaqada. Nə sillə? Hə, qudurub o? Bət, dəyəm görəm, hə? Deyirəm, əvvəl. Həsən dayı, deyiləməyi o, mən tərahim deydi, onda mən. Su az qaldı. Ana. Nədir qızım? Ay, ana. Nədə, ay bala? Nə olur? Mən neyiniyim? Bala, sən indi neyinəmək fikrində sənə? Bax, mən Zaharı sevirəm. Oo. Qızım, dəli olmuşsan. Başına hava gəlir. Atan bilsə səni tikə-tikə doğruyar. Bu sözü yadından çıxardı. Özdə mən bilirəm o nə istəyir. Nə istəyir? Mən İsvəncər kişinin oğluna ərə gedən deyiləm. Abala, sən axı hələ heç o oğlanı tanımırsan. Hə? Nə olsun? Necə nə olsun? Bir əvvəl gör, yaxından tanı, sonra qərarını ver də. Ana, başa düşmürsən, hə? Mən Zardan başqa heç kimi görmək istəmirəm. Bir də özün deyirdin axı, sevgi azaddır. Ay, qızım. Elə bilirsən ki, ya, həyatda hər şey insanın arzuladığı kimi olur. İnsan həyatda çox şey istəyə bilər. Məktəbi bitirsin, insta girsin, vəzifə sahib olsun. Amma bir də gözünü açıb görürsən ki, atan sənin yerinə qərar verir. Sən kiməsə ərə getməlisən. Özü də necə deyərlər, artıq sən kiminsə arvadısan. Mən ona ərə getməyəcəm. Oxşadın da, anana. Qadın ol, mən nə varım? Deyərdim, meyir prosto. Mən bilməm nətər deyim, onu eləmək çətindir biraz. Deyil, valla deyil, daha bezmişəm, eləyəcəm. Deməm onda qulaq az. Birinci nağda bığını qırxsan. Sonra geyinirsən arvad yufqasını, otursan evdə. Qulağı saxla ki, qapını kim döysə, deyirsən ki, Şiraslan yoxdur, Moskvaya gedir. Şiraslan! Ay, Şiraslan! Ay,
Kesen de kaman sen ettim ha? Zannazlar kadar alım. Ne ettim oysa? Dedemin yorakı yadımda diyor. Yadımda değil. Ne demedim mi? O dört göz apar sok. Koduklığa. Gerek vurum öldürme onu ha? Düz deyme gerek vursun öldürsün. Ha, sen kes sesini. Apar sok koduklığa. Belli stadyadan zaten yaz demedim mi? Ayet canım için o kanunları benden yakışı bilir. Eyb yok. Ben bilirim neyin yara. Ay Galender. Ay kardeş. Ay haraz yoktum. Ay ne kadar tutsacım. Galender. Ay bana kapını niye sındırırsınız? Güzde sakladım. Çek yorga. Çaman da. Sen kurdursun. Danışığına fikir verirsen şi. Çaman da. Mən nə danışdığımı çox yaxşı bilirəm. Sən nə ixtiyarın var ki, mənim nəvəmi? Gənc qamsamur döyürsən, hə? Ona sillə vurursan. Hə? Bu kişi nə danışır, hə? Sən kişi, sən deyəsən dünən gecə yatmamsan. Üzün bilirsən ki, mənim vurduğum adam hələm-ələm yerindən qalxmır. Düz deyir. Sən sus! Bax. Sənə deyirəm, kamandar. Mən fin müharibəsindən keçmişəm. Vətən müharibəsindən keçmişəm. Bu quru zanımla səmür. Sizin üstünüzdən elə keçərəm ki, heç fələtə ramot eləyənməz. Bildin? Sən mənə əsəbləşdirirsən, ha, Həsən kişi. Həsən kişi. Axsaq qal. Sənə səhv məlumat veriblər. Sakitləş. Yaxşısı budur. Çıx ged evinə. Kamandar. Mən yaxşı bilirəm hara getmək lazımdır. Dəvədən böyük fil var. Ay, kamandar. Düz kişinin özünə. Mavzeleyə yazaram sən öləsən. Görərsiniz. Həsən sağlam. Hə, düdü yoyana keç sən də. Danışır ha bu. Yaxşı qurtardıq, kamandar canlıdır biz. Özərimizdir. Biraz səbirli olmaq lazımdır. Evdə də tədbir olmaq lazımdır. Qarəndər! Oraya tez de o küçüyü tap. Yerinde şirinden olsa tap getir bura. Gel gönder eve, tez. Harada? Denizin dibinden, çayın içinden. Harada doğru oldu. Hara gedirsən aza? Ben ağayrım. Sen ma pozun dəndə yaxşıdır. Pozgın sən da Fatıma. Pozgın dörsən. Xalxın gedisiylə əl-ələ verib gedimisiz. Pozgınlıq eləmisən. Bu da televizora çəkib göstəriblər. Bütün kənd görüb Fatıma. Ay, məni mi görüblər? Yox, məni görüblər. Sən görüblər de. Ay, mən olmamışam. O sədrin qızını çəkiblər. Özü heç o da öpüşmür. Dəqiq. Atamın qəbri üçün. Aa, beşahlar mənə deyir ki... Kim? Ay, o su bıraxan mı? Hə. Şahlar. Sən yazacam, yazacam. Şahlar! Görürüm, sənə axırıncı dəfə deyirəm. Əgər eşidən bilən ki, o Həsənin küçüyünə ilişmirsən, səni canına alaram. Dədə, belə şey olar. Bütün kətdə biabır eləyib o bizi. Ayə, sən mənə cavab qaytarırsan? Küçük! Mən özüm tədbir görmüşəm. İlk gün onsuz da onu aparacaqlar. Gərək sakit olsun. Başa düşdün? Yada alıca. Ahla! Buradala! Ay, eşitmirsən buranı, he?
Ahar, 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 ah